Salam əziz Şeyxanlaş izləyicilərim. Bu günlərim sizə Savalanda 4 sot yarımın içində 3 mərtəbəli ev. Belə gördüyünüz kimi obyekt, yəni hal-hazırda taxta sexi kimi istifadə olunur. Obyektin özünə məxsus mətbəxi, ayaq yolsu, dərzi otağı hətta. Yəni qiymətlər bu aparatlara aid olmayacaq. Yəni ki, aparatları ev sahibi götürür. Amma istəsəz onu danışıb artıq razılıq yolu ilə əldə edə bilərsiniz. İndi mən sizə kesid alıb evimizin içərisini təqdim edəcəm. Baxın dostlar, baxın. Bu artıq evimiz. Bura obyekt girişi. Garajı addenini, evimizin həyətinə də maşın girir. Sadəcə olaraq ev sahibi hər şeyə çox diqqətlə yanaşıb. Ona görə də əziz dostlar, bu evə pul verməyə dəyər. Belə bir 3 mərtəbəli ev. Həyətində manqal xanası. Bu gördüyünüz hissədə 10 tonluq su çəni. Yəni yerin altında. Evimizin yan tərəfində toyuqni. İndi mən sizə evimizin içərisini çəkim təqdim edeyim. Daxil olduq. Belə bir prixoj hissəsidir dostlar. İstəsəz buranı zal edə bilərsiniz. Nə cürlə istəsəz, o cürlə də istifadə edə bilərsiniz. İndi isə keçid alırıq evimizin digər otaqlarına. Bura evimizin bir otağı. Birinci mərtəbədən gedir söhbət. Burada hamam ayaq yolusu, addenli. Bura belə bir mətbəx. Burada belə bir geniş balkonudur əziz dostlar. Gördüyünüz kimi səliqəli şəkildə yeri gördü, hamısı düzəlib. İndi isə keçid alırıq evimizin ikinci mərtəbəsinə. Pilisosla getdik şimdi dalınca. Deməli dostlar, ikinci mərtəbənin özünə məxsus bir yataq otağı, hamam sanuzeli, mətbəxi, belə bir dənə yataq otağı, belə bir qapalı balkonu, belə bir dənə zalı. Sevxan desən yerin rahat. Və bir dənə də belə bir yataq otağı. Yəni uzun müddətli evdə yaşayış yoxdur əziz dostlar. Ona görə biraz səliqəsiz görsənə bilər, amma üzürlü sayarsınız yəqin ki. Burada evimizin həyəti və ətraf. İndi isə çıxırıq evimizin mansard hissəsinə. Və əziz dostlar, boy mansard. Qiymət isə 145.000 manat. Sənəd icra hakimiyyətinin sərəncamı. Yəni köhnə sənəddir, qazı, suyu, işığı, interneti hər bir şəraitə var. Baxın, əlaqə nömrəm 070 680 40 40 nömrəsində zəng edin və gəlin bu gözəl evə sahib olun. Sağ olun dostlar.